Deyirlər ki, gözlər qəlbin aynasıdır. Gözlərimiz görmə qabiliyyətimizin təminatçısıdır. Ölkəmizdə son vaxtlar linzalardan istifadə edənlərin sayı kifayət qədər çoxalıb. Bəzi insanlar gözlərindəki problemlə bağlı məcburiyyətdən, bəzi insanlar isə fərqli görünmək üçün linzalardan istifadə edirlər. Ancaq təəssüf ki, cəmiyyətimizdə linzalarla bağlı bilgilər yetərli deyil. Oftalmoloqlar keyfiyyətsiz linzaların gözlərdə müxtəlif infeksiyaların yaranmasına, hətta görmə qabiliyyətinin itirilməsinə səbəb olduğunu deyirlər. Həmçinin linzanı 8 saatdan çox gözdə saxlamaq ciddi fəsadlara yol aça bilər. Mütəxəssislər hesab edirlər ki, linza ilə yatmaq olmaz. Başqa şəxslərin linzalarından istifadə etmək qətiyyən doğru deyil. Linzalar gözlərdə quruluq və müxtəlif allergik reaksiyalar yarada bilər. Linzaların suyu hər gün dəyişdirilməli. Təmizlənmə qaydasına düzgün riayət olunmalıdır. Gözlərimizin sağlamlığı və müdafiəsi hər birimiz üçün vacibdir. Ona görə də gigiyena qaydaları bizim əsas rəhbərimiz olmalıdır. Daha maraqlı məlumatlar əldə etmək üçün kanalımıza abunə olmağı unutmayın.